Qarabağ və Şərqi Zəngəzurda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işləri həyata keçirilir. İşğaldan azad edilən ərazilərdə icra olunan bu cür yol infrastruktur layihələrindən biri də Bərdə-Ağdam Avtomobil Yoldur. Başlanğıcını Bərdə şəhərindən götürən Bərdə-Ağdam Avtomobil Yolunun uzunluğu 44,5 km təşkil edəcək. Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olacaq. Hazırda yolun 14-40 kilometrləri arasında olan hissələrində torpaq işlərinin icrası davam etdirilir. Bərdə-Ağdam avtomobil yolunun 25-ci və 40-cı kilometr hissələrində yerləşən 18,2 metr uzunluğa malik bir aşımlı körpü və 32,2 metrlik yol ötürüşüsü üçün svay qazma işləri və dayaqların inşası hal-hazırda aparılır. Uzunluğu 91,3 metr olan və 3 aşırımlı olan körpümüzün hazırda dayaqları üzərinə aşırın tirlər quraşdırılır. Bundan başqa avtomobil yolu boyunca hərəkətin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə 8 nöqtədə geriyə dönmə hissələrinin yaradılması, 24 yerdə isə avtobus dayanacaqlarının inşası da həyata keçiriləcək. Qeyd edək ki, Bərdə-Ağdam avtomobil yolu işğaldan azad edilən Ağdam şəhərinə qədər inşa edilir. Avtomobil yolunun ilk 14 kilometrlik hissəsi Bərdə şəhəri və rayonun bir neçə yaşayış məntəqəsinin daxilindən keçir. Ümumilikdə isə Bərdə və Ağdam şəhərləri də daxil olmaqla söz gedən rayonların 20-dən çox yaşayış məntəqəsini əhatə edəcək.